Tərtər rayonunda şəhid ailələri və müharibə əlilləri üçün yeni 6 mərtəbəli, 54 mənzilli bina inşa edilib. Bina daimi isti və soyuq su, müasir istilik və işıqlandırma sistemi, mətbəx mebelləri və digər avadanlıqlarla tam təchiz olunub. Burada müasir lift quraşdırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin vəsaiti ilə tikilən binanın yaxın vaxtlarda istifadəyə verilməsi nəzərdə tutulur. Binada təmir işləri yekunlaşıb, son tamamlama işləri gedir. Gördüyünüz kimi mətbəximizdə hər bir avadanlıq quraşdırılmış və hər bir şeylə təchiz olunmuşdur. Bu vaxtadək isə Tərtərdə Qarabağ müharibəsi əlilləri və şəhid ailələri üçün 2-16 mənzilli, 1-24 mənzilli bina, 40-a yaxın fərdi yaşayış ev tikilərək istifadəyə verilib. Elnar İbrahimova, Daşqın Abdullayev, Zeyd İsmayılov, Tərtər.